أما جان كل باغلسان أجرتي بيبي درما أي لكتور جرسان دوداخلار نجا قان سزر أزار Yaralar toxtamışdı, cinə dəydi tozə yol. Amma yaraları toxtamışdı, cinə dəydi tozə yol. O dodaqda xey zəralin قلاجاخ نشاني أما قلاجاخ نشاني أما به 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 أي إبن ده بالا ذا قزي أولار شرف أهل جرس شاهين تغلب تفاق برماز بخدر دل خصوصا نتا قز أشاق Özebində mizbanlar yaralı qonaq vurmaz Nərəvad xana sahib vıra mehman əm Dözə bilmirəm bölünsün Ləmənəli Gözümü öpən dodaqlar Danışanda mən dodaqda Sözümü öpən dodaqlar Nərəvad parçalansın Yüzümü öpən dodaqlar O susuz dodağa qoyma Dəyə xeyzərani əm Bax, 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 elə axir gələk büzür qutarada Demə Kərbələ çölündə Talanıbdı təxt o tacı Demə bağlısan tənavə Yox əlündə heç əlacı Demə burada tək qalıbsa Köməyə var ehtiyacı Bu köməksiz əhlə beytin Qutarıb təvani əmmə Əmmə demə köməksiz Cinə qax əzülmə ot vır Digər otlayan nəfəslə Gözü yaşlısan təbəssül Gülünü ürəkdə bəslə Əmmə Əl apar başa əbəl fəz Əmumi həraya səslə Gələ dadə Kərbəlanin Yəli qəhrəmanı əmmən